Təqdimatda Salyan rayon icra hakimiyyətinin başçısı Sevindi Kətəmov, rayon rəsmiləri və ictimaiyyət, mədəniyyət və incəsənət nümayəndələri, hər iki sənətkarın ailə üzvləri iştirak edib. Təqdimat muzeyin birinci mərtəbəsində ondan çox alətdə ifa etməyə bacaran mərhum sənətkar Həsən Ağa Sadıqovun şəxsi əşyalarından ibarət ekspozisiyaya baxışla başlayıb. Sonra ikinci mərtəbədə Arif Məlikova həsr edilən rənglərlə musiqinin sintez adlı tədbirlə görüş davam edib. Çıxış edənlər Arif Məlikov yaradıcılığından danışıb, bəstələrinin yüksək ideya, dolğun məzmun, obrazların dərin emosional psixoloji ifadəsindən söhbət açıblar. Təqdimat mərasimində bəstəkarın baletlərindən fraqmentlər təqdim olunub. Sonra bəstəkarın nəvəsi Aminə Məlikova çıxış edərək, parlaq istedad və özünə məxsusluğu ilə seçilən Arif Məlikovun şəxsi əşyalarını muzeyə xatirə olaraq təqdim edib. Gecədə incəsənət ustaları tərəfindən Arif Məlikovun bəstələdiyi mahnılar ifa edilib. Çox xoş oldu mənim üçün ki, babamın ana yurdunda, Səlyanda bugün belə bir gözəl təşəbbüs baş verdi. İnanıram ki, bu sərgi Səlyanın mədəniyyətinə böyük töhfə verəcək. Babam Azərbaycanın dəyərli bir musiqi sənətkarıdır və mən inanıram ki, Səlyan da bundan fəxr edir. Və bu çox gözəl bir babamı yad eləmək üçün şans idi onlar üçün. Elvin Qudrətov, Səmil Şahlaroğlu, Dünya TV.